Zülümden saxlamışam. 6 evladım var. Onları mən elə zülümden saxlamışam ki. Bilirəm. Böyük evladıma atası vaxtı aldı məndən. Göstərmədi mənə. İkinci dəfə ailə qurdum. Başıma bu oyun geldi. O böyük evladın haradadır indi? İndi o köçüb atası məndən eləmişdi. İndi təzəc anam rəhmətə getdi, barışıb məninə. Atası onu atdı. Özü gəlib gedir. Baxıram ona da mən. Mən işləyirəm 10-15 manatla. Mən o bu 5 dənə uşağı da özüm saxlamışam başqa da qanım nəzülümdən. Üstü dedə işlək ilə insanları, nə bilim, bu verilişi açanları hamıza böyük təşəkkür edirəm. Onu da görənlər varsa. Dədən bir dənə dana vermişdi, onu Allah verəcəm. Onu kim mənə deyəcək? Yenə deyəcək, o bir buzo verib atam. Onu da verəcəm ona. Dək evladımı tabi versinlər mənə. Atanın verdiyi danaya mükafat verməni ehtiyac yoxdur. Biz Kənan və Rasimlə bağlı xəbər verənə mükafat verəcəyik özümüz.